Bu yoldan da indi biz istifadə edirik. Ermənilər üçüncü yolda çəkmək istəyirdilər. Cəbrayıla gedən yol, bu haqda artıq müharibə zamanı mən dəfələrlə fikirlərimi bildirmişdim. Və beləliklə Ermənistanı Şərqi Zəngəzurla və Qarabağla üç yolla birləşdirmək istəyir. Və bunun yeganə məqsədi məskunlaşma, qanunsuz məskunlaşma siyasəti aparmaqdır. Bu da hərbi cinayət sayılır. Və əfsuslar olsun ki, bu məsələlə məşğul olan beynəlxalq qurumlar, ilk növbədə ATƏT-in Minsk qrupu buna laqeyd yanaşmışdır. Ermənistana heç bir irad tutmamışdır. Onları bu işlərdən çəkindirməyə cəhd etməmişdir. Sadəcə olaraq müşahidəçi kimi bunu müşahidə edirdi və hətta onlar bu yolda da olublar, onu da görüblər və Cəbrayıl rayonunda nəzərdə tutulmuş yolun inşaatına da etiraz bildirməmişdir. Biz etirazımızı bildirmişdik o vaxt, bu yol çəkiləndə. Biz səsimizi qaldırmışdık. Biz demişdik ki, buna yol vermək olmaz. Azərbaycan ərazisində qanunsuz işlər aparıla bilməz. Ancaq bizi eşidən yox idi. Amma bugün, bax, mən gəlmişəm, həmən yolun üstündə durmuşam və biz bu yolda bundan sonra əbədi qalacağıq, bu bölgədə əbədi yaşayacağıq.